Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Ümumi daxili məhsula aid belə bir məsələ var. Ölkənin ticarət balansı mənfi 3 milyard dollardır. Ümumi milli məhsulun dəyəri 15 milyard dollar. Bu ölkənin xaricdəki məhsulun həcmi ümumi daxili məhsulda yerli şirkətlərin həcminin 25%-nə bərabərdir. Ümumi daxili məhsulda xarici şirkətlərin payının isə ümumi milli məhsulun 40% olduğunu nəzərə alırıq və bu ölkənin ümumi daxili məhsulundan 60%-nin daxili istehlak üçün olduğunu nəzərə alaraq ölkənin idxal etdiyi məhsulların dəyərinin neçə milyard dollar olduğunu tapın. Baxaq məsələyə. İlk növbədə ölkənin ticarət balansını verək. Ticarət balansı bilirik ki, ölkənin ixrac etdiyi məhsulla idxal etdiyi məhsulun dəyəri arasındakı fərqdir və bunu bizə verib 3 milyard dollar. Bizə ümumi milli məhsulun dəyərini verib, ümumi milli məhsul isə verib nə qədər? 15 milyard dollar. Sonra deyir ki, bu ölkənin xaricdəki məhsulun həcmi ümumi daxili məhsulda yerli şirkətlərin həcminin 25%-ə bərabərdir. İlk növbədə ümumi daxili məhsulun, ümumi milli məhsulun sxemini quraq. Ümumi milli məhsul ölkənin həm xaricdə, həmçinin də daxildə qazandığı gəlirlərdir. Yəni ölkə şirkətlərinin xaricdə və daxildə qazandığı gəlirlərdir. Daxildə qazanılan gəlir elə yerli şirkətlərdir. Yəni ölkənin daxilindəki yerli şirkətlərdir. Həmən yerli şirkətlərin xaricdə qazandığı gəlirlə daxildə qazandığı gəlirin cəmi ümumi milli məhsuldur və bunu da bizə verib 15 milyard. Ümumi daxili məhsula baxaq. Görək ümumi daxili məhsul nədir? Ümumi daxili məhsul ölkə daxilində yerli, üstəgəl xarici şirkətlərin bir il ərzində qazandığı gəlirlərdir. Məsələdə deyir ki, bu ölkənin xaricdəki məhsulun həcmi, yəni bu, ümumi daxili məhsulda yerli şirkətlərin həcminin 25%-nə bərabərdir. Ümumi daxili məhsulda yerli şirkətləri verək X. O zaman bu X-in 25%-nə bərabər olacaq. Yəni 25 vur x bölək 100. O da bərabər eləyər 4'te 1 x. Bu yerli şirkət elə ümumi milli məhsuldakı yerli şirkətdir. Yəni bunu da x şəklində verə bilərik. Bu 4'te 1 x'dan bu x'in cəmi bizə nəyi verir? 15 milyardır. İlk növbədə buradan x'i təyin edək. Yəni 4'te 1 x üstəgəl x bərabərdir 15. Hər tərəfi 4'e vursam, x üstəgəl 4x bərabərdir 15 vuraq 4. 5x bərabərdir 15 vuraq 4. Buradan 5 ekstra eləsək, x bərabərdir 12. Deməli, x nəyə bərabər oldu? 12'ye bərabər oldu. Onda burada da xaricdə də olur 3. Bu bizə lazım deyil. Bu x 12'dir. Deməli, ümumi daxili məhsulda yerli şirkətin qazancını tapdıq ki, 12 milyarddır. Keçdik məsələn digər tərəfinə. Sonra deyir ki, ümumi daxili məhsulda xarici şirkətlərin payının ümumi milli məhsulun 40%-i. Ümumi daxili məhsulda xarici şirkətlərin payı ümumi milli məhsulun 40%-i, yəni 15-in 40%-idir. 15 vuraq 40 bölək 100. Bərabər olar 6'ya. İxtisarla 6. Deməli, ümumi daxili məhsulda xarici şirkətlərin payı dedi ümumi milli məhsulun, yəni 15'in 40%-dir. Buradan tapdıq ki, xarici şirkətlərin payı oldu 6 milyard. Yerli şirkətlər isə nə qədərdir? 12 milyard. Bu zaman ümumi daxili məhsul tapıldı ki, 18 milyard dollardır. Keçdik məsələn digər tərəfinə. Deyir ki, və bu ölkənin ümumi daxili məhsulunun
60%-nin daxili istehlak üçün olduğunu nəzərə alaraq. Deməli, bu tapdığımız 18 milyardın 60%-i daxili istehlakdır. Yerdə qalanı isə ixrac məqsədi ilədir. Yəni 60% daxili istehlakdırsa, 40% ixrac məqsədi ilədir. Buradan 18 milyardın 60%-ını tapsaq, 18 bırak 60, bölək 100, eləyər 10 tam onda 8. Deməli bu 18 milyard dolların 10 tam onda 8 milyard doları daxili istehlakdır. Yerdə qalan hissəsi isə ixrac məqsədi ilədir. Buradan ixrac məqsədi ilə olanı tapsaq, ixrac məqsədi ilə yəni ixrac etdiyi məhsulun dəyərini tapsaq, 18-dən 10 tam onda 8-i çıxarıq qalar 7 tam onda 2 milyard. Deməli, ölkənin ixrac elədiyi məhsulların dəyəri 7 tam onda 2 milyarddır. Bizə də ticarət balansını verib 3 milyard. Yəni, ixrac məsələnin əvvəlində verib ixrac çıxaq idxal bərabərdir nə qədər? Mənfi 3. İxracı tapdıq ki, 7 tam onda 2-dir. Yəni, ixracı yerinə qoysaq, 7 tam onda 2 çıxaq idxal bərabər olar mənfi 3-ə. Buradan da idxalı tapsaq, idxal bərabər olar 7 tam onda 2 üstə gələk 3, o da bərabərdir 10 tam onda 2 milyard dollar. Deməli, ölkənin idxal elədiyi məhsulların dəyərinin 10 tam onda 2 milyard olduğu məlum oldu. Cavab 10 tam onda 2 milyard dollar. Diqqətinizə görə təşəkkür edirəm.